Hər vaxtınız xeyir olsun. Nalsan 1 manat yeni yasama mağazasından hər kəsi salamlayıram. Video başlamamışdan önce ünvanı xatırladım. Ünvan yeni yasamal Dadaş Binyazadə küçəsi Gülistan Şarlıq Sarayından üzbəyüz. Mağazaya necə gəlmək olar? Mağazaya 20 yanvar metro stansiyasından Hazır su tərəf çıxışda 211 nömrəli marşrut Düzgər mağazanın qarşısına. Onu da xatırladım ki, indi daim izləyənlərimiz bilir, yeni izləyənlər varsa, bizim başqa yerdə filialımız yoxdur və başqa nə alsan 1 manat mağazalarına da adətimiz yoxdur. Bizdə hər şey 1 manat olur. 1 manatdan yuxarı bizdə qiymət olmur. Öncə nəyə başlayayım? Bax, belə zibil vedrəsi gəlib. Nisbətən böyük ölçüdədir. Əlimdə ölçüsünə fikir verin. Bax, 1 manat adı cəmisi bu. Yəni bunu bilənlər bilir. Yoxsa aydın görsən ki, bu normalda 1 manatlıq bir şey deyil, amma bizdə bu da 1 manat adı. Kassalar bitmişdi. Yeni kassalar gəlir. Böyük ölçüdə olanlar. Bax, bunlar dəmirdəndir hətta. Baxın, dəmir materialdandır. Mağaza biraz seyrəli. Bax, axşam üstü düzür hesab elin. Seyrək yerlər görsən, sabahlar inşallah yeni mallar daha da çox gələcək. Seyrəliyə bir də səliqəsizliyə görə üzr istəyirik, amma bilirsiniz ki, adam bizdə çox olur, dağınır, seyrəlir. Bir də yeni mal sabahlar inşallah da olur. Bu belə bir şey var. Bu normalda marçipan xəmir kəsən deyirlər. Bu belə formaları düzəldir. 4 ədədi 1 manatdır. Əlimin nisbətində ölçüsünü görürsüz. Yəni bunu normalda yəni ikisi 1 manata satılacaq bir şeydir. Sayı məhduddur bunun. Bu belə 4 ədədi paskansında 1 manatdır. Kraska və şortka qabı ikisi bir yerdə. Uzun müddətdir gəlmirdi. Yenidən gəlib, kim istəyirsə buyurub gələ bilər. Hər şeyin qiymətini deməyim, çünki xatırladım ki, nə göstərəmsə 1 manatdır. 1 manatdan yuxarı bir şey olmur. Yeni bakallarımız gəlib, bu paskası 4 manat 50 qəpik idi. 6 ədədi. 4 manat 50 qəpik olanda hardasa 70 neçə qəpiyə düşür. 1 manatdan aşağıdır bu 1 ədədi. Bir paskası 6 ədəd, 4 manat 50 qəpiyə cəmisi. Sonra sizlər üçün şamlar gəlib, onu göstərim sizə. İyili şamlardır. Bunlar da normalda elə bunu tək özün qolbaq kimi cəmat 1 manata satır. İyili şamlardır, super şamlardır, amma bunda sayı məhduddur. Az sayda gəlib, cəmsi 1 manatdır. Şüşə qismində də xeylax mallar var. Gözəl çaşqalar gəlib, sizə göstərim. Tapsan, bu variant var. Bunun burada müxtəlif avtomobillərin logotipi var. Bu hardasa 300-320 millilik stəkandır. Müxtəlif stəkanlar bizdə. Uşaqlar üçün var, böyüklər üçün var, belə rəhli variantlar var. Belə balaca kofi üçün olanlar var. Sonra bu super belə maskuralar gəlib. Bizdə maskura deyirlər indi kim nə kimi. Əlimin içində ölçüsünə zəhmət olmasa fikir verin. Bir manatı cəmisi bu nədədir? Müxtəlif formalarda var. Gözü bax, hətta qızılın kantla da düzəldi bilər qəşək. Bu da sayı məhdud olan mallardandır. Bunlar da normalda 1 manat olmur. Materialını da deyim, keramik tipli materialdır. Material da superdir bunların. Orada müxtəlif formalar var. Belə yarpaq forması da var. Çərəz qoymağa, müxtəlif salatlar qoymağa, hətta belə yəni, balaca porç salat da qoymaq olar, çərəz də qoymaq olar. Müxtəlif formalardadır belə. Sonra bu superdir. Heç bunun içində heçinə qoymasanız da elə adi görünüşü kifayət edir. Bunun 6 ədədi 5 manatdır. Biri 83 qəpiyə düşür. Super modeldir bunlar. Stolun üstündə balaca nəysə belə ketchup kimi, mayonez kimi belə şeylər qoyanda ya da balaca çərəzlər, balaca porçlar üçün superdir bunlar. Yeni desert qabımız da gəlib. Biri 1 manatadır. Yaşıl rəy də super. Desert qabının belə variantı da var. 6 ədədi 4 manata. 70 qəpiyə düşür biri. Superdir buzdur. Qəşək payızlı yarpaqlarla desert qabı kimi super. Desert qabları çoxdur ümumiyyətlə. Axıra kimi desert qabılarıdır. Müxtəlif çeşidlər var. Ondan sonra dekorativ şeylər istəyirdilər. Bu dekorativ mallar çox gəlib. Böyle super bir şeylərdir. Qeyradır.
ölçülərinə də əlimin içində zəhmət olmasa fikir verin. Adam var ki, kamera böyük göstərir, özün çaşdırır, gəl ki, çox böyük bir şey görmüşəm. Bu da 1 manatdır. Belə kiçik ölçüdə hədiyəli qutular gəlib. Bu 1 manatdır. Bu normalda 1.52-yə satılan bir şeylərdir bunlar hamısı. Uşaqlar üçün belə. Uşaqlar üçün önərli, böyüklər üçün də. Belə stəkanlardır. Üzr istəyirəm, saldım yerə. Böyle stəkanlardır, turbuskası da var, super formada, müxtəlif rənglərdə. Böyle variantı da var. Kofi qablarımız yenə də gəldi. Dekorativ qablardan bunlar gəlib yeni. Karandaş qoymağa, ruçka qoymağa, belə şeylər variant da var. Böyle xırda bir şeylər qoymaq üçün, bunlar dekorativlər superdir. Və banan kəsən istəyirlər, banan doğrayan. Uşaqlara vermək üçün, belə şeylər üçün. Çox istəyənlər var idi, normalda bizdə olmurdu. Amma gətirmişik, kim istəyirsə buyurub gələ bilərsiniz, artıq var. Normalda belə xırda-xırda doğrayıb, yəni tarilkanın üstündə bıçaqla da əziyyət çəkməkdənsə, elə bir dənə qoyulur bananın üstünə, özü deyib burada şəkildə də izah olunub. Kəsir qəşəyi doğrayır, akuratını, rus demişkən, qoyulur ora. Yeni maskuralarımız gəlib. Normaldakindən biraz da böyükdür. Bu belə əlimin içində ölçüsünə zəhmət olmasa fikir verin. Super modellərdir. Materiallar da superdir. Hamısının kamerində materialı istərsəm bizə əks etdirə bilmir. Amma super bir şeylərdir bunlar da. Sonra keçən səfər yadımdan çıxmışdı çəkmək üçün. İnstagramda düzdü paylaşmışdıq. Belə bir şeylərdir. Bunlar nə üçündür? Burada şəkildə də izah olunub. Belə qapının arasına qoyulur. Qış aylarında adətən ki, bu soyuq hava keçməsin. Bir də bunun pəncərə variantı var. Belə, burada görürsünüz pəncərə üçün. Kim istəsə soruşarsınız uşaqlardan buradakı, yəni səhv götürməyəsiniz. Çünki bunlarda enlilik məsələsi var. Eni düz gəlsin. Yeni maskalar gəlib belə. Müxtəlif formada, müxtəlif dizaynda belə maskalardır. Sonra belə bir şey gəlib. İndi uca Azərbaycanda popcorn yeməyi də dəbə düşüb. Çox adam evində düzəldir. Elə kinoya baxanda belə bir şeyində, kinoteatrda necə? Plasmasdandır. Nəinki popcorn üçün, kimsə üstünə stres qoysa qapaqsızdır da bunlar. Stres qoysa saxlama qabı kimi də istifadə edə bilərsiniz. Tam formada pişi boydu bunlar. Popcorn belə şeylər içinə qoyub, kinoya baxa-baxa yeməyə superdir. Müxtəlif plasmasları ləyənlər, yenə də üzr istəyirəm dağıntıya görə. Müxtəlif ləyənlər, hər ölçüdə ləyənlər var, belə orqanizerlər var, corab qablar var. İndi buna adı corab qabıdır. Bijuteriya qoyan var bunun içinə, iynə sap qoyan var bunun içinə. Nə üçün istəsə istifadə edə bilərsiniz. Müxtəlif süzgəclər, çörək qablar. Demək olar ki, nə desəniz var bizdə. Sonra belə super şotka gəlib, bərk materialdan paltar şotkası, super materialı var, bunun iki tərəflidir. Fikir verin, bir tərəfi balaca, bir tərəfi böyük. Bunun başqa variantı da var, onu da göstərim sizlər üçün. Bu da. Ölçüsü düzdür, biraz balacadır, amma dəhşət qəşək materialı var. Superdir bu. Ondan sonra belə səbət gəlib, bunun biraz balacası olur bizdə. Daimi izləyənlərimiz, daimi müştərilərimiz bilir, bilməyənlər üçün də. Gedelim, bu daha böyüdür. Ondan biraz da böyükdür. O birisi normalda haradasa bunun burası qədər olur. Hədi, qalıb burada göstərim sizə. Normalda bu olur. Biraz böyüyünü də gətirmiş. Baxın, hələ bu bunun içinə də girir. 1 manatdır. Nə göstərirəmsə 1 manatdır. 1 manatdan yuxarı heç bir şey yoxdur. Müxtəlif xırdavatlar, bax belə maşalar, tefal üçün, bıçaqlar var ikisi 1 manata. Yeni mallar da inşallah sabah da gələcək. Daim yeni mallarla inşallah qarşınızda olacaq. İzlədiyinizə görə hər kəsə təşəkkür. Çox sağ olun.